Ötən ilin dekabrında beynəlxalq təşkilatların və Rusiya Sülh Məramlı Qüvvələri Komandanlığının iştirakı ilə aparılmış danışıqlar nəticəsində erməni tərəfi ilə əsir və girovların hamının hamıya prinsipi əsasında dəyişdirilməsi barədə razılıq əldə olunduqdan sonra 6 il girovluqda olan Dilqəm Əsgərov və Şahbaz Quliyevin də Bakıya gətirilməsi təmin edildi. Son günlər mediada hər iki keçmiş əsrin səhhətində problem olduğu xəbəri yayılmışdı. Əməkdaşlarımız keçmiş əsirlərin səhhəti və qayğıları ilə maraqlanıb. Kəlbəcər rayonunda öz ata-baba yurdlarını ziyaret etmək istəyərkən Ermənistan Silahlı Birləşmələri tərəfindən girov götürülən Şahbaz Quliyev deyir ki, heç vaxt ümidi olmuyor erməni zindanından azad olacağına. Amma Azərbaycanın Qarabağda apardığı haqq savaşının 44 günlük nəticəsi olaraq qazanılan qələbədən sonra dekabrın 14-də əsirlikdən azad olundu. 14 gün karantində saxlanıldıqdan sonra öz ailəsinə qovuşdu. Amansız erməni işgəncələrinin səhhətində yaratdığı fəsadların bərpası üçün Şahbaz Quliyev hələ də Dövlət Təhlükəsizliyi Xidmətinin qospitalında müalicə alır. Problemlər var, yəni həkimlər özləri müalicə olunur, yüksək səviyyədə, yəni dövlət səviyyəsində çox güclü müalicələr gedir. Hal-hazırda da 2 ayda ilə müalicələr gedir. Ciyərimdir, bir də elə bil qılçalarımdadır, yəni bütün bədənimdəydi də səhhətim belə idi ki, sağlam yerim yox idi. Qarabağın qeyri-legitim məhkəməsinin ömürlük həbsə məhkum etdiyi digər əsir Dilqəm Əsgərov isə deyir ki, əsirlikdə keçirdiyi 6 il 7 ayı sanki ona bir əsir kimi gəlir. Müharibə başlayan zaman Ermənistana aparılanda nədənsə azadlığının yaxınlaşdığını hiss edirmiş. İndi o azaddır və həm də torpaqları azad olunmuş vətənində dövlətin dəstəyi ilə müalicə olunur. Həm fiziki, həm də mənəvi yaralarını sağaltmaqla məşğuldur. Şəhətim əsas nervi sistemlerindedir, başın ayağımda kırıklar var, əzilinti var idi. Yani o müəyyən başka həkimlər de vardı, dedi ki, başında elə bir stres keçir, belə şeyler var. Bir də əzələ sistemlerimdedir, bəlkə ağrılar var. Hatta yeriye de məktə çətinlik çəkirəm. Çünkü orada olan vaxtı çox işgəncələr verildim ha. Ermənilərin vəhşicəsinə təsir etdiyi, Əsgərovun nervi dediyi əsəbləri hələ uzun müddət ona əziyyət verəcək. Amma qovuşduğu doğma torpağı zaman-zaman hər şeyi unutturacaq yəqin ki. Üstəlik dövlətin diqqəti də keçmiş əsirlərin vətəndaş olaraq lazımlılıq əmsalına təsir edən məqamlardandır. Hər iki vətəndaş müalicə olunmaqla yanaşı evlə də təmin olunub. Dilqəm Əsgərovun indi bir arzusu var. Dəmir yumruq sayəsində azad olunan Qarabağı gəzmək, doğma yurdu Kəlbəcərdə öz ata-babasının qəbrini ziyarət etmək, qalan ömrünü Kəlbəcərdə yaşamaq. Keçmiş olsun, keçmiş əsirlər. Turanet Ağızadə, Sənan Kərimli, Etibar Quliyev, Kamal Hüseynli, Space Xəbər.